Dedilər ki, işi bağlayaq, yol polisinə verək, yoxdarsın. Mən dedim ki, nəyə bağlayırım, mənim işimi. İkinci Qarabağ müharibəsinin döyüşçüsü Məmmədov Pərvin Şahinoğlu fevralın 28-də naməlum avtomobil tərəfindən vurulub. Hadisə Tovuz rayonu Asfalı kəndində baş verib. Zərbənin təsirindən xəstəxanaya yerləşdirilən Pərvin Məmmədov baş və ayağından ciddi zədə alıb. Avtomobil isə onu hadisə yerində qoyaraq qaçıb. Hadisə ilə bağlı Tovuz rayon polis idarəsi və Daxili İşlər Nazirliyinin 102 xidmətinə məlumat verən Qarabağ qazisi hələ də heç bir müsbət nəticə əldə etməyib. Dəfələrlə Tovuz rayon prokurorluğuna da müraciət edən Qarabağ döyüşçüsü işin operativ aparılmasını və cinayətkarın olaraq cəzalandırılmasını tələb edir. Fevralın 28-də axşam üstü idi. Dən uşaqla zəng elədi, danışdı, kafeyə getdi çay içməyə. Getdi, orada çay içdi, nərtaxta oynadı. Axşam üstü çıxdıq, gəldi, yerimizə gəldik yoluna. Gələndə yolun qırağında elə uşaqla elə söhbət eləyə gəldik. Siqaret yandırdıq yarımızə birini. Nə siqaret yandıranda maşın arxadan gəlişini gördüm. Amma nəsə inanmadım ki, vurada belə. Nəsə işini yolumuza davam edib yenə gələndə maşın arxadan vurdu. Yəni mən zədə aldığıma görə, ikimiz də, yəni ikimiz də zədə aldığımıza görə maşının yəni nömrəsini zədə görə bilmədik. Maşın vurub da qaçıb, eləcə də gedib. Maşının markası təxminən nə idi? 06 olmağından əminəm, çünki 06-nın işığı yumrudur. Yumru işığına görə, amma belə nömrəsini görə bilmədik. Sonra? Sonra da belə biraz özümüzə gələndən sonra uşağın köməklə başını bağlayıb da, öz markasını soyunub. Sonra da xalama zəng eləmişəm, birinci zəngim olub ki, xala belə-belə yoldayam, hadisə baş verib, gəl qabağıma. Sonra xalam gəlib, elə götürüb valensiya parqla elə. Sonra da gəldi elə ayın biri idi, valensiyadan çıxartdılar məni, martın biri. Gətirdilər, hadisə yerinə getdi, hadisə yerində gəldi, evə qoydular məni. Sonrası da dedilər ki, axtarırıq, mənim 100 kez zəng elədi bizdə ki, işdən bir maraqlansınlar da, görək nədir, nədir. Ondan da bəri əleyhsinə xəbər çıxmayıb. Balinçəzə da getdik, gəldik. Yəni 3-4 dəfə prokuratura şey getmişik. Şöbə də getdik. Yəni hələ ki bir xəbər çıxmayıb ki, belə. İzahat aldılar, gəldilər orada polislər. Elə ondan sonra da elə bil ki, ayın biri idi, gətirdilər evə. Sonra dedilər ki, işi bağlayaq, yol polisinə verək, yoxdarsın. Mən dedim ki, nəyə bağlayırım, mənim işimi? Bir axtarışında fərqi nədir ki?